Salam, hər vaxtınız xeyir. Üçüncü dərsimiz yenə nisbət, faiz, tənasüb mövzudur. 112-ci tapşırıqda qalmışdıq. Burada 112-də. Deyir ki, 4A üstəgəl B-nin 10%-i, %10, 10%-ni tapanda, bərabərdir. B çıxılsın A-nın 50%-inə, %50-yə. Burada deməli ixtisar eləsəm qalar 10-da 1, burada da ixtisar eləsəm qalar 10-da 5. İki tərəfi də 10-a vursam, bunu 10-a vursam onlar gedər qalar təkcə 4-a üstə gəl B. Bu birini də 10-a vursam, onlar gedər qalar 5 vurulsun, B çıxılsın A. Bu olar 4-a üstə gəl B bərabərdir 5B çıxılsın 5A. A-ları bir tərəfə gətirsəm 9A bərabərdir 4B. Və bu o deməkdir ki, A bərabərdir 4K-ya. B bərabərdir 9K-ya. Sonra bizə indi məsələn bir dənə də oxuyaq. Deyir ki, B ədədi, B çıxılsın A ədədindən neçə faiz çoxdur? Deməli, B çıxılsın A ədədi 100% isə bizdən soruşur ki, B ədədi neçə faizdir? İndi burada yerinə qoyum. Yerinə qoysam, B-nin yerinə 9K. 9K-dan 4K çıxanda qalır 5K. Deməli, 100%-dir. Bunlar ikisi bir yerdədir. 100%-dir. B-nin yerinə təzdən 9K qoyuram. Bu da x%-dir. Burada mən x-i tapsam, 9K vurulsun 100, bölünsün 5K. Deməli, 5-dən 100 ixtisar gedir 20, K-lar da gedir 20-də 9-a vuranda elə 180%. Bu 100% idi, bu da 180%. Bizdən deyil neçə faiz çoxdur. 180-dan da 100-ü çıxıram, qalır 80%. Deməli, nə imiş? Çox imiş. Bu oldu 112-ci tapşırıq. 113. Fermada 80 dənə toyuğu 50 günə çatacaq qədər yem vardır. 113. Deyək ki, bir toyuq bir gündə bir qab yemək yiyir. Onda 80 toyuq 50 gündə, deməli, yem yazıq. 80 vur 50 bərabərdir 8 dəfə 5-in 40, 4000. Yem 4000-dir. 4000 yemlə, deməli, bir gündə bir qab yiyir də. Burada 50 günə çatır deyir, sonra deyir ki, 15 gün sonra 10 dənə toyuq kəsilir. İndi 15 günə qədər, bunlar nə qədər yem yiyir? İndi onu tapım. 15-i vururam, hələ ki, 80 dənə toyuğun hamısı var da. 0, 8 dəfə 5-in 40, 4 yadda 8, 4 də yadda 12. Deməli, yazıram ki, 15 gündə yem. 15 gündə 1200 yemi yedilər. Qalan yem nə qədər oldu? Qalan yem. 4000-dən 1200-ü çıxıram. Qalır 2800 qalan yem. Bəs qalan toyuq nə qədərdir? Qalan toyuq. 80 dənə toyuğumuz var idi. Bundan 10 dənəsini kəsdim. Qaldı 70 dənə də qalan toyuğumuz var. 2800 qab dənimiz var. 70 dənə də toyuğumuz var. Neçə günə çatar? Gün. 2800-ü bölürəm 70-ə. Bu da eləyər 40 gün. Deməli, bütün qalan dənimiz 40 günə yetər. C variantı. 114 nömrəli tapşırıq. O da eyni tipli tapşırıqdır. Deməli, burada da yenə bizə deyir ki, 90 dənə toyuq var, 70 günə çatır. Deməli, nə qədər dənimiz var? Dən. 90-ı vururam 70-ə. 7 dəfə 9-un 63. 6300 dənimiz var deməli bizim. 20 gündə nə qədər dən yiyilir? Deməli, bir gündə 90-ı vururam. 90 dənə toyuqumuz var da. 20 gündə nə qədər dən yedi? 1800 dən yedi. Qalan dən. 6300-dən 1800-ü çıxıram. Qalır burada 0, 0, 13-dən 8 çıxanda 5, 5-dən də 1 çıxanda 4. 4500-dən qaldı. Qalan toyuğu tapaq indi. Axı, toyuqlar da kəsildi. Qalan toyuq 15 dənə kəsildi. 90 çıxılsın 15. O da bərabərdir. 75. Bir deyik 65. 75. 75. İndi bizə gün lazımdır da. Qalan toyuqlar qalan gün
qalan dəni neçə günə yeyir qutarır. Deməli 4500 dənimiz var, 75 dənə də toyuğumuz. Bunlar da rahat ixtisar eləməkdən ötürü 45-i yazıram. 15 vurulsun 3 kimi, 45 vur 100-ü də bu. 100-ü də 25 vurulsun 4 kimi yazıram. 75-i də 3 vurulsun 25 kimi. Burada 25-lərlə 3-lər ixtisar getdi. 15-i də 4-ə vuranda, 2-yə vuranda 30, 2-yə də vuranda 60. 60 gün deməli. Qalan toyuqlar 60 gün həmən dəni yeyə bilər. 114-də 114 C variantı. 115 nömrəli məsələyə baxaq. A ədədinin 3-də 1 hissəsi B ədədinin 25%-nə bərabərdir deyir. 115 A-nın 3-də 1 hissəsi B-nin 25%-nə bərabərdir. Bu 25%-də ixtisar gedir, qalır 4-də 1 B. İndi bu ikisi bir yerdə nə deməkdir? A bölünsün 3 bərabərdir B bölünsün 4-ə. Və buradan da alıram ki, A bərabərdir 3K-dır, B də bərabərdir 4K-dır. Bizə də deyir, A böl B-ni tapın. A böl B də bərabərdir. 3K-nı da 4 payə böləndə K-lar ixtisar gedir, qalır 3 bölünsün 4. 3 bölünsün 4 də olur B variantında. X ədədi Y ədədindən deyir, 20% azdır. X ilə Y 2 dənə ədədimiz var. Y-dən 20% azdırsa, mən Y-i götürürəm 100. Bu da bundan 20% azdır da deyir 80. İndi bizə deyir ki, X ədədini neçə faiz artırmaq lazımdır ki, Y-ə bərabər olsun. Deməli, X ədədimiz 80-dir. Bu 80-ımız olar 100%. 80-ı biz nə qədər artırmalıyıq? 100 çıxılsın, 80 qədər artırmalıyıq. Bəs bu neçə faizdir deyir bizdən? Faizini soruşur. X bərabərdir. 100-dən 80 çıxanda qalır. 20 vur 100. Bölünsün 80. 20 ilə 80 ixtisar gedir qalır. 100 bölünsün 4. 100-ü də 4-ə böləndə 25%. Deməli 25% artırsaq 100-ə bərabər olar. 117. Elşən 150 manat pulunun 20%-nə dəftər. 117. 150 manat pulun 20%-nə dəftər aldı, yəni 20%-sinə. İxtisar gedir qalır 1 böl 5, 150-ni də bölürəm 5-ə, eləyir 30 manat. Sonra deyik, qalan pul. Qalan pul hesablayaq. Bu 30-a yazaq dəftər. Qalan pulu 150-dən 30-u çıxıram, eləyir 120 manat. Qalan pulunun 10%-nə də qələm aldı deyir. Qalan pulu 120 manatdır. 120-nin 10%-ni tapıram. 10%. İxtisar gedir qalır 120 bölünsün 10. 12 də olur qələm. 12 manatda qələmə verdi. Elşənin neçə manat pulu qaldı? Deməli 120 manat pulu var idi. Bundan 30 manat dəftərə verdi. 12 manatda qələmə. 120-dən 42 manatını xərclədi. 120-dən də 42 çıxanda qalır 78 manat. B variantı. Bir dəqiqə 120. Bunun pulu 120 yox. 150 manat idi. Qalan pul 120 manat. 150-dən çıxmalıyam mən. 150-dən də 42-nin çıxanda qalır 108. D variantı. 108. Malın qiyməti 120 manatdan 96 manata endirildi. Malın qiyməti neçə faiz azaldı? Əvvəl nə qədər azalmağına baxaq. 120-dən 96-nı çıxıq. Ondan 6 çıxanda 4, 11-dən də 9 çıxanda 2, 24 manat azaldı. İndi bu 24 manat 120 manatın hansı hissəsidir? Təbii ki, 120-də 24 hissəsidir. Və faizə çevirdiyisə, bunu da 100% vururam. Deməli, burada sıfırları ixtisar eləsəm, 24-ü 12-yə böləndə eləyir 2, 2-yi də ona vuranda eləyir 20%. 118-də də olur C variantı. 119. Satıcı
Alış qiyməti 80 manat olan malı satış malın satış qiymətinə 20% endirim etdi və gəlir 60% azaldı. Satıcı endirimdən əvvəl neçə manat gəlir əldə etməyi nəzərdə tuturdu? 119. Deməli, alış qiymətimiz bizim 80 manat. Satış qiymətimizi götürək, satışı. Deməli, 80 manata alıb, bunun üstünə bir x manatda qoyub, 80 üstə gəl x manata satdı. Sonra deyir ki, həmən bu satış qiymətinə, satış qiymətinə 20% endirim etdi. Buna 20% endirim eləyirik. Deməli, satışın endirimi yazıq. Satışın endirimi. Olasıdır 80 vur 80 üstə gəl 2 20% endirim eləyirsə deməli 80% qaldı da 80% ində tapanda 0.8-ə vururam. 80-ı 0.8-ə vuranda eləyir 64 üstə gəl 0.8x. Deməli endirimdən sonra qiymətimiz oldu 64 üstə gəl 0.8x. Yəni bütöv qiyməti 20% endirdi. Qaldı bu qədər. İndi deyir ki bizim axı bu satışımız 80 üstə gəl x idisə, onda deməli burada mən belə götürüm də gəlir x manatdır. 80 öz manatı, gəlirimiz x manat, satışımızda x plus 80 manat. İndi deyir ki, 20% endirim etdi, gəlir 60% azaldı, gəlir budur. Gəlir 60% azaldısa, deməli bunun 40% qaldı. Həmən bu gəliri vururam 0.4-ə. Bərabər olar. Bunu hesablamışdım da. Bunu da 64 üstə gəl 0.8x. Deməli, burdan olur ki, (64 + 0.8x) bizim satışın endirimindən olan qiymətimizdir. Ha, bundan hələ təzdən bir dənə də 80-ı çıxmalıyam ki, yəni görüm bizim gəlirimiz nə qədərdir. Məsələn üçün 20 manatdırsa, 15 manat öz maya dəyəridirsə, 5 manat burada gəlirdi. Bizdə də burada satışda endirim qiyməti bu qədər oldu. Bundan da 80-ı çıxmalıyam. İndi bu olasıdır. X vurulsun 0.4 bərabərdir. 64 üstə gəl 0.8 çıxılsın 80. 0.8x. Bu eləyir 0.8x. 80-dən də 64 çıxanda mənfi 16 qalır. İndi o mənfi 16-nı keçirəm. Bu tərəfə 16 bərabərdir. 0.8x çıxılsın 0.4x. Bu da eləyir 0.4x. X də bərabərdir. 160-ı bölürəm 0.4-ə. 160 eləyir 1600 bölünsün. 160 16 idi də. Bu da oldu. 160 bölünsün 4. 160 da 4-ə böləndə elədi. 40 vurmamışdan 160 yazdım. Deməli 40 bizdən də soruşur, neçə manat gəlir əldə etməyi nəzərdə tuturdu əvvəlcə. Əvvəlcə axı demişdi ki 80 idi. Bunun üstünə x manat gəlib satmaq istəyirdi. Deməli elə cavabımız 40-dır. Cavab 40. 119-da B variantı. 120-yə baxaq. Rövşən 120 manat pulunun 30%-ini kitab 120-nin 30%-ini kitab aldı. %30 sıfırlar ixtisar etsin qalsın 36 manat. Bu olsun kitabın qiyməti. Qalan pul deyir. 120-dən qalan pulu tapmaq üçün 36-nı çıxıram. Deməli bu da eləyir 84. Bu da oldu qalan pul. Qalan pulun 25%-nə də dəftər aldı. 84-ün 25%-ni tapanda %25-ə vururam. 100-dən 25 ixtisar edir 1/4 qalır. 84-ü də 4-ə böləndə eləyir 21. 21 də oldu dəftər. Rövşənin neçə manat pulu qaldı? 120 manat pulu var idi. 36 manatına kitab aldı, 21 manatına da dəftər aldı. 120-dən 57-ni çıxıram. Qalır 63 manat. 63 manat da olur C variantı. 121-ci məsələ. 63 dəstə göyərtini aldığı qiymətə 84 dəstə göyərti satan satıcı bu ticarətdən neçə faiz zərər etmişdir?
Əvvəlcə məsələni başa düşək ki, 63 manat, deyək ki, biri 1 manatsa, 63 manat dəstəyə, 63 dəstəyə 63 manat pul verib. Amma bu 84 dəstəni 63 manata satır. 63 manata satır. 84 dəstəni 63 manata satır. İndi burada bizim tənasübümüz olasıdır. Deməli 84 100% olasıdır. Amma bu 63 manata satdı da. 63-də x. Buradan da x-i tapsam 63 vur 100 böl 84. Bunlar ikisi 21 ixtisarc edər. Qalar 3 bölünsün 4 vurulsun 100. 100 ilə də 4 ixtisarc edər. Ya qalar 3 vurulsun 25. Bu da eləyər 75%. 100% aldı, 75% satdı. Bizə nə deyir? Bu ticarəçi neçə faiz zərər elədi? Yəni zərər elədi deyir. 100-dən də 75-i çıxıram, qalır 25% zərər eləmiş oldu. 121 nömrəli məsələdə. 121-də 25% zərər elədi, C variantı. 122 nömrəli məsələyə baxaq. Yenə eyni tipli məsələdir. 51 dəstə göyərtini aldığı qiymətə 60 dəstəni satdı. 122. Deməli, 51 dəstəmizi bu, aldı, deyək, 51 manata. 60 dəstənin özünü 60 dəstəni satdı. 51 manatama. 60 dəstəni 51 manata satdı. Bu. Deməli, 60 dəstəmiz. Belə götürürəm ki, burada 51-ə 100% idisə, 51-dir, 51, 60-ımız nə qədər olar bəs? Buradan da x-i tapsam. Bir deyək. Burada, deməli, baxın, bir də deyirəm. 60 dəstə 100%. Amma bu, 60-a aldığını 51-ə satıb. Neçə faiz gəlir, ziyan elədiyini tapaq. 51 vur 100 bölünsün 60. Burada sıfırları ixtisar eləyim. 51 6-ya bölünür. 2-yə bölünür. Vur 5, burada qalsın 3. 51 vurulsun 5 bölünsün 3. 5-də 3 bir dəfə, 21-də də 7 dəfə, 5-ə də vururam. 7 dəfə 5-in 35. 3 yadda, 5, 3-də yadda, 8. Deməli, bu 85% idi. 100 idi, 85 oldu. 100-dən də 85-i çıxıram, qalır 15% aşağı qiymətə satdı. Yəni, 15% zərər əldə etdi. 122 nömrəli testdə A variantı. Məsələ. 140 ədədi 3 hissəyə elə bölünmüşdür ki, 1-ci və 2-ci hissələrin nisbəti 2/5, 2-ci və 3-cü hissələrin nisbəti 15/7 kimidir? 123-də. Deməli, 3 dənə hissəmiz var. X bölünsün, Y bölünsün, Z dedik ki, X bölünsün, Y bərabərdir 2/5 kimidir? Amma Y bölünsün, Z 15/7 kimidir? Burada hər ikisində Y var. Burada Y-ə 5 uyğun gəlir, amma burada 15 uyğun gəlir. Ona görə də birinci bərabərsiyin hər bir tərəfini vuraq 3-ə. Deməli, 3-ə vursaq, alacaq x bölünsün, y bölünsün, z bərabərdir. Bu birinciləri 3-ə vururam. 3-ə vuranda olur 6/15. Baxın, burada y 15-dir. El y 15-də deməli, z də nədir? 7-dir. Və salım, deməli, 6k üstə gəl 15k. Üstə gəl 7K bərabərdir 140-a. Bu elədi 21, bu da 7. 28K bərabərdir 140-a. K da bərabərdir 140/28. 14 vur 10 buna yazaq. 14 vurulsun 2 də buna yazaq. 14-lər ixtisar geçsin. 12-yə böləndə neçə elədi? 5. Bizdən soruşur nəyi? İkinci hissə ilə üçüncü hissənin fərqini. İkinci ilə üçüncünün fərqini, yəni 15K çıxılsın, 7K-nı soruşur bizdən. Bu da 8K eləyir, K-nı da 5 tapmışam, 8 dəfə də 5-in 40.
Deməli, cavab oldu C variantı. 124. 268 ədədi elə 3 hissəyə bölünmüşdür ki, deməli, x bölünsün, y bölünsün, z 3 dənə hissəyə bölün. Birinci və ikinci hissələrin nisbəti, yəni x bölünsün, y bərabərdir 3 böl 5 kimidir. İkinci və üçüncü hissələrin nisbəti y bölünsün, z amma 4 bölünsün, 7 kimidir. Bunlarda hər ikisində ortaq olanlar y-dir. Y-də birində 5-ə uyğun gəlir, birində 4-ə. Ona görə də birincinin hər bir həddini 4-ə, ikincinin hər bir həddini 5-ə vursaq, deməli, məsələni rahatlıqla həll eləyə bilərik. 4-ə vursam, olasıdır 12 böl, y-də 5-ə vursam, 4-də 5-ə vursam 20. Burada da 5-ə vuranda yenə y 20 olursa, deməli z-i də tapmaq üçün 7-ni də 5-ə vurmalıyam. 35. 12, 20 və 35 oldu. İndi buradan x bərabərdir 12k, y bərabərdir 20k, z də bərabərdir 35k. Hamısı bir yerdə 268 eləyir. 12k üstə gəl, 20k üstə gəl, 35k bərabərdir 268-ə. Bu elədir 32, bu da 35. 67K bərabərdir 268-ə. K da bərabərdir 268 bölünsün 67. Bu da yəqin 4 dəfə olar. 28, 2 yadda 24, 2 dənə 4 dəfə. Sonra bizdən deyir, 3-cü və 2-ci hissələrin fərqini. Yenə 3-cü ilə 2-cinin fərqini. 35K çıxılsın, 20K-nı soruşur bizdən. Bu eləyir 15K. 15 K'nda 4 tapmışam. 60'da cavab edir. 124'də E variantı. 125. Malın qiymətini 40% artırdılar. Sonra yeni qiyməti 10% azaltdılar. Malın əvvəlki qiyməti neçə faiz artdı? Malın qiymətini götürürəm 100 manat 100%. 40% artırdılar deyisə, bunu vururam 1,4-ə. Sonra yeni qiyməti 10% azaltdılar, yəni 90% qaldı. 0,9-a da yenidən vururam. Burada 100-dürsə 10 vur 10-dur. Birini buna, birini buna vururam. Olur 14 vur 9. 9 dəfə 4-ün 36, 3 yadda 9, 3 də yadda. 126. İlkin qiyməti 100 götürmüşdüm, axır qiyməti 126 oldu. 126-dan da 100 çıxanda qalır 26%. Neynədir? Artdı. Neçə faiz artmışdı? 26%. B variantı. 126. Traktorun ön təkərinin çevrəsinin uzunluğunun arxa təkərinin çevrəsinin uzunluğuna 2 bölünsün 5 kimidir. Deməli, 126. Ön təkər 2K-dır. Arxa təkər 5K-dır. Ön təkər 400 dəfə hərəkət edir. 400 dəfə. Arxa təkər neçə dəfə hərəkət edər? Burada, deməli, tərs mütənasibdir. Nəyə görə? Çünki kiçik təkər tez-tez hərəkət edir ki, böyük təkərin sürətinə çatsın. Yəni, kiçik böyük çox hərəkət edir, böyük az. Ona görə də tərs mütənasib kəmiyyətlərdir. Burada x tabanda 2K-nı 400-ə vurub 5K-ya bölməliyəm. K-lar ixtisar getdi, qaldı 2 vur, 400-ü də 5-ə vuranda 80. 160. 126-da. 160 B variantı. 127. Biri digərindən 2 dəfə sürətli işləyən 2 işçi birlikdə 8 gün işi 8 günə bitirir. Daha sürətli işləyən işçi bu işi tək başına neçə günə yerinə yetirər. Deməli, biri tutaq ki, bir gündə x iş görür. X günə həmin işi qutarır. Biri də 2x günə 2 dəfə çox vaxt sərf edir. Onda bu bir gündə 1 bölünsün x-ini görər işin. Bu da bir gündə 1 bölünsün 2x-ini görər. Və ikisi bir yerdə bir gündə bütöv 8 günə qutarırlarsa, deməli 8-də 1 birlikdə 8-də 1-ini görərlər bir gündə. Bunlara da ortaq məxrəc olanda surət məxrəci 2-yə vururam. Olur 2x-də 2 bərabərdir. 2 üstəcə 1, bunu da məxrəcim 1. 8-də 1-ə.
Deməli, bu oldu 2x bərabərdir 8 dəfə 3-ün 24, x də bərabərdir 12. Deməli, birini x götürmüşdüm 12, birini də 2x götürmüşəm 24. Biri 12 günə, biri də 24 günə. Bizə nə deyir? Daha sürətlə işləyən, sürətlə işləyən tez qutarası da aydın ki, 12 günə. 127-də C variantı. 128. Traktorun, yenə traktor məsələsidir. Ön təkərinin uzunluğunun, arxa təkərinin çevrəsinin uzunluğuna 3-4 kimidir. Deməli, 128. Ön təkər 3K, arxa təkər 4K. Ön təkər 600 dəfə fırlanır. Deməli, bu 600 dəfə fırlananda deyil, bu nə qədər fırlanar? Onda burada x-i tapanda yenə tərs mütənasibdir. 3K vurulsun, 600 bölünsün, 4K. K-lar ixtisar gedir. 3 vurulsun, 600-ü də 4-ə böləndə 150 eləyir. Bu da eləyir 450. 450 dövr eləyər. 128-də C variantı. 129. X və Y tərs mütənasib kəmiyyətlərdir. X kəmiyyəti 4 dəfə artarsa, tərs mütənasib kəmiyyətlərdə biri neçə dəfə artırsa, digər o qədər dəfə azalır. Deməli, Y kəmiyyəti də 4 dəfə azalır. 129-da da C. 129-da da C. Bir artanda digər azaldığına görə. Elə burada da yekunlaşdıraq. Növbət dərsdə görüşərik inşallah. Sağ olun.